artıq oxumağa dəyər rubrikasının vaxtıdır və bu oxumağa dəyər rubrikasında çox dünyaca məşhur bir kitabdan danışacağıq və əsasən onun şüarı var. Birimiz hamımız üçün, hamımız birimiz üçün. Məhz bu şüarla məşhurlaşdı və bu şüar həmin kitabı daha da məşhurlaşdı. Görək hansı kitab olacaq? Yəni Mürşid müəllimdən soruşaq. Sabahınız xeyir olsun Mürşid müəllim. Necəsiniz? Sabahınız xeyir olsun Asiyə xanım, Firuz bəy. Tamamilə doğru vurğuladınız. Bir nəfər hamı üçün, hamı bir nəfər üçün. Bu məşhur şüar, bu məşhur deviz əlbəttə ki, Aleksandr Dumanın 3 muşketör əsərindən tanınıb, sevilib. Çox maraqlı bir klassik əsərdir və doğrudan maraqlıdır ki, əslində bu kitab ilk dəfə olaraq tam şəkildə nəşr olunmayıb. Çünki o dövrdə belə bir adət var, dəb var idi ki, əsərlər qəzetlərdə və jurnallarda hissə-hissə çap olunurdu və tamaşaçılar, oxucular hər dəfə belə deyək, yeni seriyanı, yeni hissəni səbirsizliklə gözləyirdilər. Bir növ serial idi. Əsərin əsas qəhrəmanı D'Artagnan adlı gəncdir, Qaskoniyalı gəncdir. O əyalətdən paytaxta, Parisə gəlir. O çox ambisiyalıdır. O muşketör olmaq istəyir və kralın qvardiyasına xidmət eləmək istəyir. O burada 3 muşketörlə tanış olur. Atos, Partos və Aramis və onlarla dostlaşır. Bu muşketörların hərəsinin özünə məxsus xasiyyəti, xüsusiyyəti var. Atos daha ağır təbiətlidir, aristokratdır. O, bu dördlük arasında belə deyək, böyük qardaşdır. Bütün mübahisələrdə son olaraq onun sözü keçir. Partos isə deyib gülən, yeyib içən, belə şən əhval-ruhiyyəli bir şəxsdir, çox güclüdür, al-əlvan geyinməyi xoşlayır. Aramis isə incə zövqlü, incə qəlbli bir gəncdir, intellektualdır, o hətta şeir yazmada bacarır. Və D'Artagnan, nəhayət D'Artagnan çox cəsurdur və bayaq dediyim kimi ambisiyalıdır və bəlkə də bu dördlüyün arasında onları elə birləşdirən bir qüvvə də elə D'Artagnanın özüdür. Çox vaxt insanlar fikirləşirlər ki, bəs nəyə görə əsər 3 muşketör adlanır, amma qəhrəmanlar burada əsas qəhrəmanlar 4-dür. Bunu adətən belə izah edirlər ki, əsərin əvvəlində D'Artagnan muşketör olmur. Sadəcə ora olmaq istəyir, amma əsas 3 muşketör, Atos, Partos və Aramis olduğu üçün əsərin adı məhz belə adlanır. Əsərdə çoxlu personajlar var. Bu bir növ hətta tarixi roman hesab eləmək olar. Çünki buradakı personajlardan, məsəl üçün, Kardinal Richelieu, Kral Ludovik 13-cü, Kraliçə Anna, Hersoq Beckingen və digər şəxslər real tarixi personajlardır, tarixi şəxsiyyətlərdir və hətta bizim bu muşketörlər də hərəsinin öz prototipi var. Yəni, hadisələr də reallıqdan götürülüb, şəxsiyyətlər. Sadəcə, əlbəttə ki, müəllifin öz dəsti xətti ilə dəyişilib, müəyyən dəyişirlər, müəyyən bəzəklər var. Bir maraqlı məqama toxunum. Təkcə bu əsər yox, ümumiyyətlə bir neçə romanda Aleksandr Dumaya Auguste Maquet adlı bir şəxs kömək eləyib və bu şəxs hətta özünü həm müəllif də hesab eləyir. Dəfələrlə Aleksandr Dumanı məhkəmə verib ki, sənin əsərlərini həm müəllifi mənə, biz bir yerdə yazmışıq. Lakin sübut olunub ki, o, belə deyək, bir növ redaktor kimi orada çalışıb və daha çox materiallarla təmin edib müəllifi, amma əlbəttə ki, əsas müəllif elə Aleksandr Dumanın özüdür. Və bir də maraqlı bir, bəlkə də gülməli bir fakt da var. Əsər o vaxt dərc olunanda yazıcının qanarların sətir hesabı verirdilər. Yəni, sətirlərin sayı çox olduqca qanar da çox olurdu. Və bu zaman müəlliflər belə bir üsullardan istifadə edirlər. Daha çox diyaloq qoyurdular. Qısa diyaloqlar. Salam, sağ ol, necəsən, yaxşıyam. Amma sonradan şərtlər dəyişildi və qanara artıq söz hesabına görə verilmə başladı. Bu zaman əlbəttə ki, mətn dəfələrlə böyüdü. Daha çox təbii təsvirlər, diyaloqlar da böyüdü. Çünki burada artıq söz hesabına ödənilirdi. Və maraqlı məqamlardan biz qeyd elədik. Əlbəttə ki, bu əsər o qədər populyardır ki, onunla bağlı insanlar həmişə, hətta balaca uşaqlar oyun oynayırdılar. Adi biz özümüz bir şlyapa geyəndə, əlimizdə bir oyuncaq qılınc götürəndə özümüz sanki muşketör kimi hesab edirik. Və əgər oxucular diqqətlə baxsalar, hesablasalar illəri, əsərin əvvəlində həm D'Artagnanın, həm digər muşketörlərin yaşı çox azdır. Təqribən 10 yaşdan 14 yaşa qədər. Amma süjet etibarilə vacib olduğu üçün sonradan artıq Aleksandr Duma onların yaşını, belə deyək, daha çox çoxaldıb, qocaldıb bir növ. Biz bayaq dediyim kimi uşaq olanda da oynamışıq muşketör kimi və bu haqda Maqsud İbrahimbəyovun Əlvida Miledi hekayəsində çox gözəl yazılıb, çox gözəl vurğulanıb. Orada da məhəllədə uşaqlar muşketör oyunu oynayırlar. Elə adından da görünür ki, Miledi və digər personajlar da var və heç kimə belə deyək bir pislik eləmirlər. Sadəcə bir qonşu, Ləfruz xanım adında bir qonşu bu oyunlardan, muşketör oyundan ən çox narahat idi. Səbəbi də ondan ibarət idi ki, Ləfruz xanım toyuqçuca saxlayırdı.
onun xoruzları vardı, Hind toyuqları vardı və uşaqlar həmin öz şlyapalarını bəzəmək üçün həmin toyuqların belə deyək, quyruqlarından lələkləri qopardırdılar. Bu da əlbəttə ki, onların sahibinə heç xoşu gəlmirdi bundan. Əsər, bayaq dediyim kimi, çox populyardır, çox indiyəcən oxunur, sevinir. Çoxlu sayda filmlər çəkilir və çəkilməkdədir, seriallar, filmlər. Və belə bir söz deyirlər indiyə qədər ki, harada ki 4 dost, 4 mehriban, 4 etibarlı, sadiq dost görəndə onları həmişə D'Artagnan və 3 muşketyorla müqayisə edirlər. Doğrudan da oxumağa dəyər bir kitabdır. Fransız ədəbiyyatının, dünya ədəbiyyatının klassikasıdır. Və düşünürəm ki, bu həftəlik bu qədər. Sözü ötürəm bizim dəyərli aparıcılarımıza. Təşəkkür ederiz sizə Təşəkkür edirik Müşfiq müəllim, çox sağ olun. 4 dost dediniz, lap 4 dost, 4 qardaş, 4 yoldaşlıq, biz mahnı bir arzumuz, diləklərimiz. Bəli, və Müşfiq müəllim orada toyuğun lələklərinin qoparılmasının onun sahibinin xoşuna gəlməməsindən qeyd etdi. Mənə gəlir toyuğun da xoşuna gəlməz onun. Toyuğun daha çox xoşuna gəlməyib məncə. Qopardılıb hansısa bir şlyapanı bəzəməsindən. Təşəkkür edirik bir daha.